Deməli, 2026-cı il 9 mart riyaziyyatdan buraxılış suallarının izahını verəcəm. Bunların izahını verəcəm. Və hansı qaydaları bilmək lazımdır və bunlar necə həll olur və digər fikirlərini biraz videomuz uzun olsa da çünki qəbul suallarıdır, əsasları ayın 15-nə tam hazır olmaq, onsuz hazır olan hazır olur. Burada bir düşüncələrimizi mən deyəcəm, inşallah sizlər kommentlərdə desəniz bizə zərfiniz. Bismillah, başlayaq. Deməli, birinci sual sadə bir sualdır. Onu deyim ki, suallar əksəriyyəti 9-10 test buraxılış suallarıdır. 9-10 testdə buraxılış imtahanı istifadə olunmuş suallardan istifadə olunur. Deməli, birinci sualda nəyi bilmək lazımdır? A kvadratı sıx B kvadratının üstünü. A sıx B və A plus B. Bundan istifadə edərək bu misalı həll, yəni o bilən şagird bunu rahatlıqla həll edir. Deməli, birinci sualda olacaq 828 xırtıq 72 828 üstəcəl 72 bölək 378 bərabərdir. 828-dən 72 sıfıran eləyəcək 8-dən 2 6 5 756 toplasam burada o zaman işarəsidir. Toplasam 0 0 9 bölünsün 378 756-ın səhvində 2 dənə 78 olduğuna görə taraflarda 2-də 9 olanda 1800. Sadə bir elementar sual C variantı. Keçək növbəti ikinci suala. Deməli, bu sualın üzərində biraz çox qalacaq. Bu sualı həll eləmək üçün indiyə kimi bilirsiniz ki 39 dənə buraxılış imtahanı olub. Bu 40 hızlı buraxılış imtahanı idi və zəmin hasilə sevilməsi düsturu bilirsiniz ki, buraxılış imtahanı var. Düşmü günlüyə kimi və 6 yaş ünalında da orada da bu yoxdur. Amma zəmin hasilə sevilməməyindən də istifadə edərək yazılır. Minimum bilmək üçün nədən istifadə edəmək lazımdır? Birinci mən izah edeyim. Deyək ki, zəmin hasilə sevilməsini bilmirəm. Ümumiyyətlə, onlar da haqlıdır ki, deyəcək ki, bəli, bax, mənim biz kosinus hər iki üsulunu yazacaq. Onu da vurğulayım ki, sualların əksəriyyəti minimum 2, 3, 4, hətta üstümüzə suallar qabaqda deyəcək 5-dən hər üsul var. Kosinus birinci burada nəyi bilmək lazımdır? Alfa plus 5 dənə üstüdür. Deməli, kosinus alfa olur, kosinus beta plus olanda birisi sağ olur. Sinus alfa olur, sinus beta. Biz də buradan nəyi bilmək lazım? Kosinus alfa tutusun beta bərabərdir. Kosinus alfa vur, kosinus beta üstəcək sinus alfa vur, sinus beta. Hə, deməli, kosinus 38 dərəcəni həmən yazacaq. Kosinus indi gəl bunu necə yazaq? 38-i 28 plus
10 dərəcə yazaq. Kosinus 18 dərəcənin isə kosinus 28 tutulsun 10 dərəcə. Sonra başlayaq bunu hesaplamaq. Birinci açılışını yapalım. Kosinus 28 dərəcə vurulsun kosinus 10 dərəcə 40 sinus 28 dərəcə vurulsun sinus 10 dərəcə. Üstəcə bu qışın açılışı, bunun açılışını verdik. Şimdi bunun açılışına baxaq. Aha. O olacaq. Kosinus 28 dərəcə vurulsun kosinus 10 dərəcə. Small buna görə üstəcə sinus 28 dərəcə vur sinus 10 dərəcə. Deməli, bununla bu bir müsbət olduğuna görə islah olur. Aha. Bununla da bu eyni olduğuna görə toplayıraq 2 vur kosinus 28 dərəcə vurulsun kosinus 10 dərəcə. Deməli, bu birinci həll olur. Yəni, çox sadə bir şəkildə həll olanak bu sadə. Yəni, sadəcə burada şagird görməli ki, kosinus 38-i mən necə yazdım, bir də kosinus 18 dərəcəni mən necə yazdım. Bunu da bir azadaq məntiq tələb edir. Bu birinci həll üsulu. Mən ikinci həll üsulu necə yazarsınız? İkinci həll üsulu yəni, bunun bir tərz olar, bir məsəz olar, bəzə bir tərz daha yaxşı olar. Ona görə deyirəm ki, indiyə ki 39 dəfə buraxılış imkanı olub, və burada heç bir dəfədə cəmi hasilə keliməsindən istifadə olmuyor. Amma yəni bu 40-cı imtihan idi. Burada da indi bunun düsturunu yazaq. Kosinus alfa. Əslində çox sadə bir düsturu var. Kosinus beta 2 vurulsun. Kosinus alfa üstəcək beta bölü 2 vur. Kosinus alfa minus beta bölü 2. Yəni yenə deyirəm, şagird ikincini yəni orada deyəmək ki, bax, siz bundan istifadə edəmişsiniz, pulluq imtihanı Altıgen jurnalında da yoxdur. Yəni onda bizə bunu bu şəkildə göstərəcəklər ki, bax, ikinci düsturdan istifadə edəməyərək də hesablama olur. Yenə bundan istifadə edərsən, deməli 2 vur, ikinci yol, birinci yol, ikinci yol. Kosinus 38 dərəcə üstəcəlisin 18 dərəcə bölüsün 2 vur. Kosinus 38 dərəcə qılsın 18 dərəcə bölüsün 2. Buna bərabərdir. 2 vur. Kosinus 18 gəldə 56, 2 böləndə 28 dərəcə 38-dən 18-dən da 20, 2 böləndə olacaq kosinus 10 dərəcə. Deməli, yəni, minimum hələ buradan başlayıb bir sualın 2 həlli, yüzlərdən sonra qabaqda 5 də həlli var, 5-6 da həllisi olur. Bu da əsaslı suallarda. Mənim, suallar necə? Suallar çox asandır. Çox asan, yəni, kimsə deyirsə, çətindir, riyaziyyətə məsələsi 15 dəqiqə vaxt lazım idi. Yəni, normal alim müəllimi testlərini işləyən bir şagirdə
15 vaxtı 20 dəqiqə vaxt lazım idi. Amma sadəcə ətraflı yazı tələb olunan suallar var. İki başlı, yəni minimum 3-4 həlli var deyə irəlidə getdikcə başqa sualları da izahına baxacaq. Deməli, üçüncü sualın eynisi 9-cu sinifin buraxılış imtahanına düşür. 9-cu sinifin buraxılış imtahanı. Burada nə? Hansı qaydəni bilmək lazımdır? Şagird bilməlidir ki, budur səhvdə paraleldirsə, ondan bura alfadırsa, bura alfadır. Bura bektadırsa, bu uzaqda bektadır. Burada qalmadı. Burada şagird A, B, C, M, E. Deməli, buradan belə çıxır ki, A, B, C uzağı oxşardır. M, B, N uzağı oxşardır. Bizim də qaydamız var ki, alfanın qarşısına nə durur? Burada. Alfanın qarşısında. Birinci balaca uzaqdan başlasaq, M, B, N-lə B, N'in B, C'yə nisbəti. Bektanın qarşısına nə durur? Burada da bektanın qarşısına nə durur? B, M'in B, A'ya nisbəti. Bu da bərabərdir. Qammanın qarşısına nə durur? N'in A, C'yə nisbəti. 9-cu sinifin eyni cavabından da eyni. Alt tamamıdır. Deməli, AC'miz 20'dir. BN 8'dir. NC 17'dir. Bizdən MN'i soruşur. X. Dediğimiz kimi, deməli, M bucağı, bu da A bucağına bərabərdir. N bucağı da C bucağına bərabərdir. Gamma bucağı üçün əlsi eynidir. Bunlarda vesitat etdir. Deməli, alfanın qabağında durur. 8'in. Aşağıda alfanın üstündə durur. 8 bölü 17'ye nisbəti. Gammanın qabağında x'in 20'ye nisbəti. Deməli, 8 bölü 25 bərabərdir 2 bölü 20. 400 rahatlıqdan para məqsədlə məqsəd gedə bilər. 5, burada qalır 4. Çarpa vurursam 5x bərabərdir 32. X də bərabərdir 32-ni 5'ə vursam 6,4. Cavabımız oldu 6,4. Bu da sağda bir misaldır. Keçək növbəti 4-cü suala. Deməli, burada sadəcə şagird nəyə bilməlidir? Prizmanın həcmi 120 cm, bugün düyü 8 cm-dir. Prizmanın ortacağının faktörü tapılır. Prizmanın həcmi V bərabərdir. E oturacaq, vur, H. Cəmi edəcək. Deməli, V bərabərdir. E oturacaq, vur, H. Həcmi 120'dir. Bərabərdir. E oturacaq, vur, 8. E oturacaq da bərabərdir. 120 bölü 8, 15. Bunu da şagirdlərlə eyni rəqəmlərindən bərabər olaraq işləmişik. Bu da olacaq 15. Cavab A variantı. Eyni, yəni rəqəmli belə dəyişməkdir. Keçək növbəti 5-ci suala. Bu da iki başlı suallardan biri, yəni iki həll olan nədir məsələ? Burada iki düz yaza bilərəm. Heç bir düsturu bilmirəm. Bir onunla yaza bilərəm. Bir də düsturla yaza bilərəm. Birinci deyək, heç düsturu bilmirəm. Şagird bilməlidir ki,
biz demişik ki A28 bərabərdir bilirsin. 28 verib 13 verir. A13 üstə gəl. 13 üstə neçə gəlsən 28 edir. 15D. Qayda keçmişəm şagirdlərə. Bax, bundan D'nin qarşısı ilə A-nın indeksinin cəmi həmişə verir buranı. İndi bir bununla yazaq. Deməli, A28 bərabərdir A13 üstə 15D. A28'imiz 28 bərabərdir 58 üstə 15D. 15D bərabərdir 28 çıxılsın 58. 15D bərabərdir nə 30. D bərabərdir nə 2. Bu birinci həll yolu. İkinci həll yolu nədir bəli? Bu birinci həll yolu. İkinci sistə fərqinin düsturu. A enter A M enter M. İkinci həll yolunda yazaq. Deməli, D bərabərdir A 13 çıxılsın A 28. Aşağıdan da 13'tür 28. A13'ümüz nədir? 58 çıxılsın 28. 13'dən 28 çıxılsın 10 mənfi 15. Bu da 30 bölünsün mənfi 15 bərabərdir mənfi 2. Bu problem yoxdur. Yəni, qapalı suallarda iki həll yolu olmasının bir sıkıntı yoxdur. Əsas məsələ əsaslı yazı tələb olmaz suallardır. Yəni, bir də artıq və həll tələb olmayan suallarda da 2-3 həll olmasının heç bir sıkıntı yoxdur. Burada şagird 6-cı sualda nəyi bilməlidir? Düzbucaqlının perimetri, demişdik ki, düzbucaqlının eninə A desəm, uzunluğuna B desəm, bunun perimetri P bərabərdir 2, eni ilə uzunluğunun dərli kimdir? Çünki buradan bura qədər olan məsafə 2 dənə də bura bərabərdir, buradan bura olan məsafə də bura bərabərdir. Perimetri də bütün tərəflərin cəmi deməkdir. Deməli, düzbucaqlılığın eni 4'dür. Uzunluğu K'dır, perimetri P bərabər 2 olursun, 40 üstə gəlirsin davamlı olacaq. Deməli, növbəti sual, 7-ci sual. Bərabərsizlik sualı. Bərabərsizlik sualına tərəfən 3 dənə bərabərsizlik sualı salır. Allah sizə kömək olsun. Bu 3 dənə bərabərsizlik sualı salana kimi bir dənə kompleks vərəqdən sual salır. Bir dənə trigonometrik funksiyalardan bir salmışsınız, bir dənə trigonometrik tənizlərdən sualı. Yəni, şagird il boyu bu qədər hazırlaşır. Yəni, bir mövzudan 3 dənə bərabərsizlik, 2 dənə köşaltı. Bu da yarım interval, biz düşürüşək bu A-dırsa, bu da B-dirsə. Bu barmaqla da yazmaq olur, amma belə tam B çıxırsın A. Bir barmaqla hesablaya bilərəm. 17 daxildir. Buyursa 17 daxildir. 17, 18, 19, 20, 21, 22. Sayı sayıda 1, 2, 3, 4, 5, 6. Yəni bu riyaziyyatdan azadlıq başa çıxan çıxmayan ki, bu yazaqdır. İkinci düsturdan yazsam 23 çıxılsın 17. Yenə alır. Bu da ikinci yol, bu birinci yol. Bu da ikinci yol. Mesela birinci yol sayılır da. Yəni parmaqla ikinci yolda belə. Keçək növbəti 8-ci suala. 8-ci sualın eynisini işləmişik. Eynisini. Yazdırmışdır ki, belə. Bu şagirdlərdən 2 növbəsini neçə müxtəlif üsulla seçmək olar? Təbii ki, mən şagirdlərə nizamlı, nizamsız sual öyrətmişdim. Aslında permütasiyadan istifadə olunur, aslında kombinasyondan istifadə olunur. Yəni, burada bütün növbətçilərin vəzifəsi eyni olduğuna görə
kombinizonla istifadə edəcəyik. Demişdik, məsəl üçün, sinifdə məsəl üçün n dənə şagird varsa, 2 növbətli seçilirsə, kombinizon n-dən 2. İndi burada 24 şagird var. Bunun dairəsi çox. Yəni, birinci eşit bu kombinizondan istifadə olunacaq. O da 24'də 2. Bu da olacaq. Bunda bilmək üçün hansı düsturdan mənim istifadə edeyim? Kombinizonu da n əsasdan k, deməli n faktorial, n xüsusən k faktorial və bunun hesabını vurulsun k faktorial. Bu düsturdan istifadə etməliyəm. Bu da 24 faktorial, bölünsün 24 xüsusən 2 faktorial, vur 2 faktorial. Deməli 24 faktorial aşağı nəsəbə 22 faktorial vurulsun. 2 faktorial da 1 vur. 2 deməkdir. Bunu da yazan 22 faktorial. Vurulsun 23, vurulsun 24. 22 faktorial var. Geçtik. 2 ilə 24. Ne oldu? Neydi? Burada kaldı 12. 13'ün de vuracağız neye? Onu da bakar. 13'ünü de vuranda 20 ise 20'nin ona vuranda 200 da gelirse 230 da gelirse kaldı 270 6 belə 8. sualda belə getdik. Sonra şişək 9. sual. Şagird burada nəyi bilməlidir? Birinci, yəni 11. sinif şagirdirsə, o normal 6. sinifin şagirdləri bunu rahatlıqla həll edir. Birinci, qarşı vədə B-tan C-də A-nı bilsə, qarşı vədədir, düzgün olmayan şəxsət keliməsi C vurulsun, B vurulsun, üstə gəlirsin A. Bir də faizinə görə ədədin tapılması. Bunda necədir? B-ni vururam 100%'ə, bölürəm A faizə. Şimdi bunlar şagird. Hepsi onu deyilsin. Bu bir sadə bir şeydir. Onu da hesablasandır. Tam onda 5 nə deməkdir? 9 bölü 2 deməkdir. Vurulsun. Üstü bir adamda 3, 5 tane 5. Tam onda 5'də 5 bölüsünü çıxarıram. 3 tane 9, 7, burada qalır 3. Bəy başdan da yazar verdim, amma özüm bu şəkillərdə. Onu deyir 2'dən 15, üstə gəlirsin 2'dən 5. Bu da bərabər 2'dən 20, bu da bərabərdir 10. Deməli, 40% 10 olan ədədi tapın. Dediyim kimi 10 vuracam 100%'ə, böləcəm 40%. Burada faizlər iqtisar edir. Sıfırlar dedi. %4'e bölündə 25. Cavabımız olacaq 25. Sonra keçək növbəti 10. suala. Burada şagird nəyə bilməlidir? Bilir ki, eyni məsələ deyək, eyni qövsə deyək, söykənən bucaqlar nədir? Bərabərdir. Bura alfadır. Burada betadırsa, deməli, alfa bərabərdir beta. Burada da hər ikisi eyni qövsə söykənir deyə, bu bucaqlar bərabərdir və alfa bərabərdir 40 dərəcə. Yəni, çox elementar bir sual. Keçək növbəti 11. suala. Yəni, bunu 9-10 siniflərin əsaslıqla yazacaqlarımızsa, sinüs kosinüsü 90 dərəcə tamamlayıb, o zaman müəllim bunların fərqi 0 edir. Ya da sinüs 60 dərəcədir. Yəni, 90 dərəcə tamamlayırsa, hesab olmadan 0 yazarlar. Birinci yolu, ikinci yolu, sinüs 60 dərəcə müəllim.
Nəyə bərabərdir? Kök bölü 2. Kosinus 30 dərəcə nəyə bərabərdir? Kök bölü 2. Bu da 11-ci sualda şifahi bir sual. 12. Bax, kök altı sualına, kök altına 3 dəfə bərabər. Görəcəz, 3 dəfə bərabərsiz işlər salır. 2 dəfə kök altı. Allah saçılmasın. Bu yerinə bir dənə iğni sal, kompleks qədərdir. Bir də trigonometri təhlil sal. A'nın üstü, en üstü, M qaydasını bilməklə bunu həll eləmək olur. Deməli, birinci, ikinci üstü. Bu da bir dəfə düşür. Bu bir dəfə təpələrdən 9-a düşür. Bir dəfə də 11 isə 3-lərdən düşür. Səhv eləmirəm də elədir. Kökdə 2, kökdə 3 çevranda. Kökdə 4, 10-da çıxdı. İkinci 2-dən 4 edir. Cavab oldu B. Sonra 13-cü sual. Yenə bərabərsizlik. Deməli, mənfi 2 bərabər 8. Bərabərsizlikdə dəyişən tərəf həmişə müsbət olur. Bərabərsizlik mənfədə də vurulsa və böldükdə işarətini dəyişir. X böyük bərabərdir mənfi 4-dən. Deməli, X də daxildir alır. Mənfi 4-dən müsbət sonsuzluğa. Ən kiçik qiymətini soruşur bizdən. Ən kiçik qiymətli olacaq mənfi 4. Çox elementarı sual. Keçək növbəti 14-cü suala. Bu sualın eynisini işlətmişəm. Şagirdlərlə də dərsdə baxacaq. Eynisini işlətmişik. Deməli, burada şagird nəyi bilməlidir? Bir 30 dərəcə uzaqlaşıq kaset nəyə bərabərdir? Onu bilməlidir. Deyək ki, bura 30 dərəcədir. Hipotenuzumuz 2 adırsa, 30-un qarşısındakı kaset adır. Onda bura 60 dərəcə olur. Bunun qarşısındakı kaset A kökdür. Yəni, bunu bilməklə çox sadə. Deməli, biz bildik ki, bu dairə konusu notacaqdır, bunlar konusu doğranıdır. Konusun doğranı 10 kökdə 3'dür. Biz otacaq müstəvizi ilə 30 dərəcəli uzaq əmələ gətirir. Bundan 30 dərəcəli uzaq əmələ gətirir. Deməli, onda bu da olacaq. Burada alınır düz uzaq 60 dərəcə. Buradan alınır bayaq dediyim qayda. Düz uzaqdır. Bizə də qaydası soruşur. Burada 30 dərəcəlimizdə qarşılaşıq betonumuzun yarısına bərabər 5,3. 60 dərəcəlimizdə qarşılaşıq 30 dərəcəlimizdə qarşılaşıq kökdə 3-də bərabərdir. Bu sualında eynisini işləmiş 15 olur. Sonra keçək növbəti 15-ci suala. Bu sualında eynisini işləmişik. Deməli, uşaqlar bu qaydanı buradan bilməlidir. A-nın üstü, M üstü gəlməsin. M bərabərdir. A-nın üstü, M olur. A-nın üstü, M qaydası. Bir də A, X üstü gəlməsin. A, Y. Ortaq vurumun mötərizə xaricinə sarılmaq. Deməli, 2'nin üstü 2 bölüsü. Yazdan 2'nin üstü 2 vurulsun. 2'nin üstü 3. Sıkılsın. 6 vurulsun. 2'nin üstü 2. 2'nin üstü 2 vurulsun. 2'nin üstü 1. Sıkılsın. Ben həmişə zəif uşaqlar, ikinci qruplar üçün həmişə belə yazar. Hər şeyin qabağında 1 var. Bu ikisində ortaqlıq 2'nin üstü 2'dir. Qalır 2'nin üstü 3. Sıkılsın 6. Buradan 2 taşlarında qalır 3 sıkılsın 1. 2'nin üstü 2. 2'nin üstü 3. 8. 8'den 6 tutanlar 52. 2'nin üstü 2. Vurulsun. 2'lər bərabərsin sağ və sol tərəfini müsbət ədədə bölsən dəyişən bir şey olmur. 2'nin üstü 2. Buradan görünür ki, hər şey ikisini müsbət ədədlər alır. 1, 2, 3 ya da
bir bu rahatlatanla da görüş en kiçik ne olacaq? 1-0 olsa ödəniləcək 1-1. Amma yenə tam həllini bir yerdə müəllimi kimi əldə edəsək, bunun hər tərəfini üçüncü hissədə bölsəm, bunu da üçüncü hissədə bölürəm, bunu da üçüncü hissədə bölsəm, bu olacaq 3 bölünsün 2-nin üstü 2, yəni birinci yolu dedim də artıqla 1 ödəyir, çox asaqlı 1 görünür. Burada da eyni şey bir-birinə bölənir 1. İndi burada nə var? Mən şairliklərdə bir şeydə izah ederken demişəm ki, A-nın üstü M, eşittir A-nın üstü M. Əgər A-nın 0 ilə 1-in arasında yerləşirsə, işarət olacaq M böyükdür M-dən. Yox, əgər A-nın 1-dən böyük olacaqsa, elə M eşittir M-dən. İki dənə şərtimiz olur. Məncə, burada bu nətər olur. Şimdi onu da deyim. Deməli, bu üstdə 2-nin üstü 2. Bu da üstdə 2-nin üstü 0. Deməli, üstdə 2 0-la 1 arasında yerləşdiyinə görə onda işarə dəyişəcək. 2 böyükdür 0 olacaq. Deməli, bu həlli də olacaq 0-dan müsbət sonsuzluğa. Bunun da ən kiçik tam həlli müsbət 1-1. Keçək növbəti 16-cı suala. Yine kök altı, 2 dənə kök altı. Deyir ki, AB 2 rəqəm həm ehtimalla var. Deməli, AB 2 rəqəm nədədir üçün? Kök altında AB nasal ədəd olarsa, deməli, bu nasal ədəd olarsa 2 rəqəmli ədəddir. 2 rəqəmli ədəd nələrdən köçsür? 16-dan, 25-dən, 36-dan, 49-dan, 64-dən, 81-dən, 4, 5, 6, 7, 9. Aha. Deyir ki, AD məsələsində təsəvvür. Deməli, biz də ehtimalda bilirik ki, əlverişli halı böləcək nəyə? Bütün. Yəni, məsələlərdə mümkün. Deməli, neçə alın özüdür? Bütün alların sayı 6 tane. 1, 2, 3, 4, 5, 6. Seçilmiş bir ədədin tək ədəd olmaq artıq. Tək ədəd deyəndə bir dənə olur 25, bir dənə 9, bir dənə 85. 6 da 3, bu da bərabər 2 də 1 və 4-ün tamamda 5. Bu da belə. 16-cı sualda bu qədər sadə bir ehtimal. Yəni, o burada həncamə ehtimalı öyrənək. İndi sadə düşmək yaxşıdır. Gəlirik nəyə? Şagird bunu həll edəmək üçün nəyi bilməlidir? 17-ci sualı nəyi bilməlidir? Burada bir dənə bunu bilməlidir ki, loqaritma A əsasdan B-nin üstü n vurulsun loqaritma əsasdan B. Sonra loqaritma A-nın üstü n, B burada olmalıdır. 1 bölünsün m burada olduğu kimi düşür. Yəni bu qaydanı bilirik. Buna ait bu sualında demək olar ki, eynisi işləmişik. Loqaritma A əsasdan B. Bir də nəyi bilməli şagird? Loqaritma A əsasdan B bərabərdir 1 bölünsün loqaritma B əsasdan A. Məsələn, bölməyəcək. Deməli, loqaritma 81 əsasdan 8 vurulsun loqaritma 32 əsasdan 9. Burada onu da deyim ki, sarfazlıqdan loqaritma A əsasdan B vurulsun loqaritma B əsasdan A da bərabərdir 1. Aha, bərabərdir. Deməli, loqaritma 8-dən deməkdir, 2-nin kubu demək. 81 3-ün üstü 4 demək.
vur. 9 nə deməkdir? 3-ün kvadratı. 32 nə deməkdir? 2-nin üstü 5. Bərabərdir. Deməli, buradan üz olduğu kimi düşəcək. Üz, vur. Buradan 4. 4 dəli kimi düşəcək. Vurub sonuna qayrıqma. 3-ə 92 vur. Buradan düşəcək. 2 vur. Buradan düşəcək. 5 dəli. Buna qayrıqma. 2-ə 43. Deməli, 3-ə 42-ni 2-ə 42 vuralım. 1 Burada qalır 4'də 3 vurulsun. 5'də 2. 2 ilə 4'ü ifadə edir 2. Burada 1. 2 dəfə 5. 10'da 3. Və 0,3. Bu da sadə bir sual idi. Keçək növbəti 18-ci suala. Bunu da daha asan hesablamaq üçün əlverişli yolu şagird bilməlidir ki 0,4 nə deməkdir? 5'də 2. Deməli burada x bərabərdir. Mənfi 5'də 2. Aparın istəndə mənfi 5'də 2 qoyacaq. 10 vurulsun. Mənfi 5'də 2'nin kvadratı. 5 vurulsun. Modulla mənfi 5'də 2. İstə gəlir bərabərdir. 10 vurulsun. 25'də 4. 5 vurulsun. 5'də 2. İstə gəlir. Bərabərdir. 10 ilə 5 ifadedir. Bu da 5, bu da qalır 2. Verir. 5 də 8. 8 qılsın. Bununla gedir. 8'i 5'ə bölsən. 1,6. 4, 2. İstə gəlir. 3. Nisbətlər toplasan. Üstə 1,4,6. 2 tutaq. 2,6. Bu da 2,6. Şimdi 18-ci suala kimi sonra hak gəldik. Və bir sualdan da bildiyiniz kimi elə mövzular kök altından 2 dəfə istifadə edirlər, bərabətlərdən 3 dənə istifadə edirlər, bir mövzuda 3 dənə sual. İndi gəlir bura. Bax, burada indi nə məsələ var? Bunları mən sizdən yoldaşdı, həll edir. Deməli, burada da yenə bir dəfə salım, orada bir dəfə də bundan. Yəni, eyni tip sual bir də ancaq kəsirlər. Ancaq kəsirlər, ancaq kəsirlər. Deməli, deyir ki, aralarındakı məsafə 34 kilometr olan A və B məntəqələrində velosipedli və piyada eyni zamanda yola düşür. Top düşür. Eyni zamanda qarşı-qarşıya yola düşdü və piyada eyni zamanda qarşı hərəkətə başladı. Deməli, bax, bu aralarındakı məsafə, bu A məntəqəsi deyək. Burada biz B məntəqəsi deyək. Bunlar qarşı-qarşıya yola çıxırlar. Və bu məsafə də nə qədərdir? 34 kilometr. Aha. Deməli, burada nədir? Sonra deyir ki, A'dan hərəkətə başlayan velosipedinin sürəti piyadanın sürətindən 8 km saat çoxdur. İndi burada biz bunu daha asan hesablayaq deyə piyadanın sürətinə mən x deyirəm. Piyadanın sürətinə x desəm. Velosipedinin sürəti olacaq x üstəcək 8. Sadələşir. Sonra deyir ki, velosipeddə A'dan 24 km məsafə gəldikdə, bu 24 km məsafə gəlir. Onda qalıb bura nə qədər? Belə, 10 km məsafə. Bunu elə belə yazdım. Və məsafə olan C məntəqəsinə 25 km məsafədə olan C məntəqəsinə piyada 0,5 saat tez qatardır. Burada C məntəqəsi 0,5 saat, yəni 30 dəqiqə tez qatarsa piyadanın sürətini tapır. Çox sadə. Biz bilirik, burada nəyə həmişə şagirtlərə bilə çatır. Nə ilə? C bərabərdir, X bölü C. Yəni bu disiplinlər şagird, X bərabərdir, C bölü C. C də bərabərdir, X bölünsün V. Deməli, biz birinci nə etməliyik?
Bizdən də nəyi soruşur? Piyadanın sürəti. Gedilən yolumuz nədir? Gedilən yolumuz piyadanın getdiyi yolda ilə təbdilir. 10 kilometre gedir, düzdürmü? Onu bölərəm piyadanın sürətinə, x-də bu zamanı verirsin və ondan çıxaram. A məntəqəsində velosipedi 24-ü bölərəm nəyin sürətinə? Velosipedin sürətinə. Və bunlar da nədir? Burada 2,1 saat. Çox sadə bir sualdır. Buradan bunu ortaq məxrəcə gətirərəm. İlk ilk olsun, 2 üstəgəlisi 8. Bunun 2 üstəgəli 8'i çatışmır. Bunun da x'i çatışmır. Olacaq 10. 12 üstəgəl 80 24 x bərabərdir 2'də 1. Deməli, bu sarxa vurur yazmaq. X'in kvadratı üstəgəl 8 bərabərdir. Ondan 24 çıxanda mənfi 14, bundan da mənfi 28 2 üstəgəl olacaq 182 buranda 160. Bunlar da tərəfə keçirsən. X kvadratı üstəgəl 36 2 çıxırsın 160 bərabər. Bunu diskriminasyon da yaza bilər şagird və ya o nədir toplayanda mən 36 edir, vuranda mənfi 160 edir. Deməli, görmüşsünüz, mənfi 40 4'dür. Mənfi 40 sürəti ola bilməz. Bizdən piyadanın sürətini soruşur. Piyadanın sürəti olacaq 4. Velosipedin sürətini soruşsaydı, olacaqdı 12. Sadə. Çox deyiləm. Hətta bu sualı uşaqlar imtihanı geçməmişdən biz bu tip sual dinləmə hər ayrı sınav imtihanında da mülayim dinləmə sual işləmiş olurdu. Bildiyimiz kimi. Baxın, 20. sual, əsr 20. sualında əvvəllər də qəbula düşür. Biz də işlətmişik. Vallahi dəqiq yadımda deyil, rəqəmlərlə deyilmiş işlətmiş, amma sualın eyni formada, indi olar 24'ün yerinə 26 olar, 29'un yerinə belə ola bilər. Bu iki cür həll edə bilərəm. Birinci həll yolu nədir? Asan da olsun deyə birinci həll yolu asan həll edək. 24 nəfərdən ibarətli qrupunda olan qadınların yaşları ədəd ortası 20. Deməli 24 nəfər var. Burada həm qadın var, qadınların sayını 2 istəyirəm. Onda kişilərin sayı, hətta bunu zarafatlaşırdı, uşaqlar da bilir. 24 çıxırsa x'dir. Deməli, qadınların yaşların ədəd ortası 21'dir. Ədəd ortası 21 isə, bu daha asan olsun deyə nə edəcəm? 21 vur 2. Çünki bilirik ki, 10 dənə ədədin ortası 5 isə, bu ədədlərin üzərində nədir? 10 vur 5, 50'dir. Üstəgəl, kişilərin yaşının ədəd ortası 29 olsun, 24 çıxılsın 2. Bərabərdir. Qrupdakı bütün işçilərin yaşlarının ədəd ortası 24 vurulsun 26. Bəssalam, deməli 21 2 üstəgəl 29'u vuracam. Bir tərəfdə elə vurulur. 29'u vururum. 24'də 4 dəfə 9, 36, 6'ya da düşərdə, 4 dəfə 2, 8, 11, 2 dəfə 9, 18, 8 da 1 deyərdə, 2 dəfə 2, 4, 1 deyərdə 5. Bu olur 6, 9, 696, olur 696, 29, 2, bərabər. İndi 24'ü 26 yazar. 24 vur 26. Bəzi o 3-cü qruplar üçün yazdım. 6 dəfə 4, 24, 4 yazar 2 yazda.
6 dəfə 2, 12, 2 dəfə 144. 2 dəfə 4, 8, 2 dəfə 2, 4. 4, 2, 624. İnşallah düz hesabladım. İndi 21x-dən 29x çıxsan mənfi 802 bərabərdir. 624-dən 696 çıxsan 624-dən 696 çıxsan ne edəcək? Onu çıxar. Burada 696-dan inşallah düz çıxanda 21-dən 29 çıxanda mənfi 8 düz çıxdım, onu düzdür. Deməli, bununla da hesablamanı düzəldim ki, axırda 624. Daha doğrusu 624-dən 690 qabağına mənə atacaq. 2, 7, deməli, bu dedik, mənfi 8 bərabərdir, mənfi 72, ikisi də bərabərdir, 9. Deməli, qadınların sayı 9-dur. Qadınların sayı 9-dur. Kişilərin sayısı 15-dir. Bizdən nə soruşur? Qrupda neçə nəfər kişi var? 15-də. Hətta bu sualı mən 8-ci siniflərdə işlətmişəm həqiqətləri ki, əmdə. Belə. 20-ci sualda belə keçdi. Keçək. Bu ikinci yolumuz deyim ondan sonra. İkinci yoluna tərzi. Yenə qadınların sayını x desən, kişilərin sayını y desən, deməli, x və gəlirik cəmi nə qədərdir? 24 nəfərdir. Qadınların yaşları nə qədər ortası? 21 vurulsun 2, üstəgəl 29 vurulsun 2. Bu da bərabərdir. Bu da bərabərdir. 26-dır, 24. Bax, burada bunu sonda mötərizədə yazsa yaxşı idi ki, uşaqların başı qarışmasın deyə mən elə düşünürəm. Tənliklər sistemindən həllir, ya da tənlik qurmaqla məsələni həllir, yazsa daha yaxşı olar. Yəni, açıq suallarda 2 həlli başa düşdüm, amma 3, 4, 5, 6 həllin olması çox anormal bir şeydir. Çox anormal. Ona görə sonra bu suallarda, bu sualı da biz buna uyğun bir sual işləmişdik. O kökmə sınaqlarında da vardı bu sual. Deməli, burada bu şərt verir. Yəni, bu şərtlər həmişə şagirdlərə deyilən və burada təsəvvürlü şagird neçə dənə qaydanı bilməlidir. Birinci, düzbucaqlı-bucaqda bilməlidir ki, bu düzbucaqlı-bucaqdır, bu h-dır, bu n-dir, bu n-dir. Bilməlidir ki, h-ın kvadratı bərabərdir, n buraya. İkinci, bilməlidir ki, f(x) bərabərdir, a(x) kvadratı üstə gəlsin, b(x) üstə gəlsin, c bərabərdir, a vurulsun, 2, 2, 2. Sonra bilməlidir ki, x 0 bərabərdir, mənfi 1 vurulsun, 2 a düsturlarını bilməlidir. Bunları biləndən sonra şagird başlayır, həll eləməlidir. İndi başlayaq burada. Bu qaydaları artıq mən silirəm, indi bunlara uyğun, bunları tətbiq edəcəm. Deməli, a oya, buradan bura x desəm, onda buradan bura nə olacaq? 25. Və c omuzda nə qədərdir? 5-dir. Deməli, 5-in kvadratı bərabərdir bu. 5-in kvadratı bərabərdir. 5-in kvadratı bərabərdir. 2 vurulsun 25. Deməli, 25 bərabərdir. 25 x kvadratı. X kvadratı bərabərdir. X kvadratı bərabərdir. X də bərabərdir. Bilirsiniz, şagird təzdən burada nəyə görməlidir? X-i, deməli, buradan bura 1-dir. Buradan burada
25'dir. Şagirdin burada A-nın koordinatları bilməlidir ki, məsafə 1, amma A-nın koordinatı x-nin mənfi 1, 0. Yəni bu nöqtə mənfi 1'dir. Bu nöqtədə müsbət 25'dir. Bunu bilməlidir. Burada da B nöqtəsinin koordinatını bilməlidir ki, 25, 0. Burada da C'nin koordinatlarını bilməlidir ki, x-imiz 0, x-imiz 5. Bu var ya. Sonra, artıq bunu biləndən sonra biz gətiririk. Y bərabərdir. A vurulsun. X qılsın. X1. X qılsın. X2. Bunu yazmamış da bilərlər. Bax, bu təpə nöqtəsi ki var. X0. A ilə B-nin cəmini yarısına bərabərdir. X0 bərabərdir. Buna düz cavab verərlər, verməzlər. Şagirdin beynində bir suallar qalır ki, ay Allah, bu mənə düz cavab verəcək, yox, mənfi 1 üstəgəl 25 bölünsün 2, 24 bölü 2 bərabərdir 12. Şimdi şagirdin beynində sual qalır, bir belə yazacaq, bir məcbur qalar. Şimdi iyiliklə bərabərdir. A vurulsun, tənimizin bir kökü. Şimdi ilikin qiymətini bilirik. İlikin də bir başqa qiymətini yazaq. İlikin qiyməti buradan görünür 5'dir. 5 bərabərdir. A vurulsun. 2 çıxılsın. Bir şey 2 üstə gəlinsin 1. Bir də 2 çıxılsın 25. 2 çıxılsın 1. 2 plus 20. 2 minus 20. Neçə oldu? 5. Şimdi buradan da aparıb funksiyon qiyməti bu oyun rəqəmi kəsərləcəyiniz 5'dir. Buna deyəcəm 0. Funksiyon 1 üçün oyun rəqəmi kəsəndə 0 olur. Oyun rəqəmi kəsəndə oyun rəqəmi kəsəndə 0 olur. Oyun rəqəmi kəsəndə 2-0 olur. Buna da 0, buna da 0 desəm, alınır 5 bərabərdir. Mənfi 25A. A da bərabərdir 5 bölü mənfi 25. A da bərabərdir mənfi 5'də 1. Təzdən ana aparıb qoyular. Yerdən təsəvvür tutursuz. A y bərabərdir mənfi 5'də 1. 2 üstəgəl 1. 2 sıfır 25. Təzdən bunu vurub atralya. Bunu vurub atanda nə alacaq? Görək nə alacaq. Bunu başdan ileri kvadratı sıfır aşağıda yazma olur ama olacak mənfi 5'də 1 x kvadratı belə olursa 425 2 üstəgəl 25 2 üstəgəl 2 25. Bu da bərabərdir. Mənfi 5'də 1 x kvadratı qılsın 5'də 24 2 üstəgəl 45. Bizə bir işin buradan 2-0 tapan 2-0 bərabərdir. Mənfi 1 bölünsün 2A. Sırımız nədir? Mənfi 5'də 24 olacaq müsbət 5'də 24 bölünsün 2 vurulsun mənfi 5'də 1. Bu da bərabərdir 5'də 24 vurulsun mənfi 2'də 5. 5'lər gedir. 24'ü mənfiyə böləndə olacaq mənfi 'burada plus'e gelir, bunu səhv qoymuşuq. Bilsədən də burada da mənfi, burada da mənfi, bu da olacaq mənfi müsbət 12. Yəni təsəvvür tutursuz, cavab oldu 12. Yəni təsəvvür tutursuz, şagird elə yazsa, bəxtiyarı belə yazsa.
Yəni burada bu sual 2 başlı yox, 15 başlı sualı verir və mən buna da vaxt lazımdır. Bu Azərbaycan dilindən də məhsul deyilənlərə görə müəllimlərin fikirdir. Orada da bir düşdür. Burada bu şagirdlər buna vaxt lazımdır ki, bunu rahat yazsın. Yəni bunu bilməyəcək deyə bir şagird 4-cü qrupa gedəcək, həkimliyə gedəcək bir şagird bilmirəm deyə belə bir söhbət ola bilməz. Bu da belədir. 20-ci sualda belə getdir. 22-ci sual. 22-ci sualda çox sadə bir sual, amma sadəliyindən başqa çox da vaxt aparan bir sualdır. Həm sadədir, həm də nədir? Vaxt aparan. Alfa və beta uyğun tərəfləri paralel olan müxtəlif adlı bucaqdır. Paralel olan müxtəlif adlı bucaqların cəmi 180 dərəcədir. Alfa və qamma isə uyğun tərəfləri paralel olan eyni adlı bucaqdır. Eyni adlı bucaqlar deməli qammandan ki, qamma ilə də bir-birinə bərabərdir. Qammanın dərəcə ölçüsü alfanın dərəcə ölçüsündən 20% azdır. Deməli, qammanın dərəcə ölçüsü alfanın dərəcə ölçüsündən 20% azdır. Qamma bərabərsin sonunda 8 alfa. Sonra deyir ki, finin dərəcə ölçüsü betanın dərəcə 20% yoxdur. Deməli, onda fi də bərabərdir. 1,2 beta. Bunları birini bərabərləşdirməliyəm. Vaxta baxın. Verirsə, ilk dəfə həmin müəllimə bu sualı verəsən ki, ona vursan 8 alfa bərabərdir 12 beta. 4-ə xəsar aparsan 2 alfa bərabərdir 3 beta. Deməli, alfamız 3 kalır, betamız 2 kalır. Aparıq yenə yazsam 3K üstəgəl 2K bərabərdir 180 dərəcə. 5K bərabərdir 180 dərəcə. K bərabərdir 36 dərəcə. Deməli, alfamızı 36 çalanı 108 dərəcə. Betamızda 70 dərəcə. Oldu. Alfa və betanın hər birinin dərəcə ölçüsü 108 dərəcə və 72 dərəcə. Keçək növbəti 23-cü suala. Bax bunu. 23-cü suala, Allah sizə kömək olsun. Bunun adı bir 5 rəng yolunu mən baxanda görürəm. Biraz da çox baxsaq bunu, 5 rəng də yox. Bu misalın neçələr yollar. Sən yazaq, birinci həll yolu. Birinci həll yolu. Birinci həll yolu nədir? C düz bucaqdır. A D təmbələndir. Bu bucaq, yəni alfa, bu da alfa. Sonra CD, burada CD. CD 2,4'dür. AB 8,5'dir. ABD üçbucağının sahibini tap. Gəlin baxaq, görün, neçə dənə bunun həlli yolu var, neçə dənə. Həlləri mən çoxumuz görmüşsünüz, demin özü həlləri verir, verməz. Amma mən bunu orada olan həlli başqa həllə yazırlar ki, demin özündə səhv edəmlərimizə verdiyi həll A, B, D üçbucağının sahəsindən A, D, D üçbucağının sahəsini çıxır, buranın sahəsini verir. Amma mən onları yazmayacağım. İndi bax, fikirləşin. Yəni, şagird görür. Buna bir dənə x deyirəm, buna bir dənə y deyirəm. Əmrlərin qaydasından y2 2,4-dən nisbətdir. 8,5-in də x-dən nisbətdir. Deməli, burada da. Bu da deməli şagird. Bax, bizdən bu fiqurun, başqa kursiyyə, xoşum gəldi ona yazdım. Bizdən bax, bu fiqurun sahəsini soruşur. Kör bucaq, üç bucaq. Kör bucaq, üç bucaqda da hündürlük uzantının tərəfə indirilmiş
perpendikulyardır. Yəni, bunun sahəsini də buradan yazar. Burada sahəsi nədir? S bərabərdir. S üçbucaq ABD-nin sahəsi 2-də 1 vurulsun, 2 vurulsun, 20-dir. Bəs qalan, bunu tələb belə vursan, 2 vur y bərabərdir. 2,4 vurulsun, 8,5. Bunu gətir, burada yerine yazsan, 2-də 1 vurulsun, 2,4 vurulsun, 8,5. 2 ilə 8,4 gedir, 1,2. Deməli, 8,5-i də 1,2-yə vursan, 2 dəfə 5, 10. Rəzası gəlsə, 8 dəfə 3, 16, 17. 17, da sonra 1 dəfə 5, 5. 1 dəfə 8, 8. 0, 2. Bir dəfə 2 veriyorsun. Şurada 10 tamamlar. Yəni, şimdi bu bəzi mənzilər əvvəlcədən hesab verir. Aslında hamısı təkanüsüz şəkillə, onluq şəkillə, adi şəkillə, qəribə zaaflar, santimdə bir şübhə yaratır ki, bu nədir, bu nə fərq sualıdır? Bu birinci həll olur. Və mənim başqa bir nəfər yazarsınız, bu canım başqa bir nədir. Niyə? Laf əsas da yazar. Məsələn, xaric gərək əsaslanırlar, falan nə bilinlər. Yenə, bura C bucaqda dostlar. Bura A D-səndələrdir, yenə səkilər. Bura D'dir. Bizdən soruşur şu, buranı verib. Ya da D-demizi verib. 2,4. Sonra A-demizi verib. 8,5. Bunun sahəsini, yəni bu da səndələrdir. Bunun sahəsini soruşur. Mənim necə yaza bilərik? İndi bunda deyək. Biz bilirik ki, buradan bir dənə buna hündürlük çəksən, buradan belə çıxacaq ki, bu hündürlük buna bərabərdir. Çünki təmbələrin xassəsi, nə bilim, digər qaydalar. Deməli, onda D-də 2,4-dür, bu da 2,4-dür. Bunda sahəsi S bərabərdir. 2-də 1 vurulsun, 2,4 vurulsun, 8,5 və lütfə tapsın, səhv eləməlisiniz. Səhv eləməlisiniz, 10,2 çıxmışdır. Şimdi, bunun qədər həlli yolu var. Bu şahidi necədir? Bu birində yazarda beynində başqa şey düşünür. Bunu elə bir sualı, maksimum bir sualı hesablayarız. 2 dənə həll olur. Hatta bu 3, 4, 5, 6. Yəni, sadəcə burada şagirdlərin beynini bilər. Şagird fikirləşir ki, o qədər qorxur ki, görən bunda bacısı qardaşına, keçən illərdə bir sual var idi, 6, 8, 760 uzaq və romba mənə gəlir. Uşağın beyni qarışır ki, orada sağ nəvətlərdən bal veriləyiklər, görən burada da mənim balımı kəsəcəklər, neyini edəcəklər. Sonra 24-cü sual. Eynisini, o müsbət yarım argument üçün işləmişdik. İndi bir dəfə bax, orta nöqtəsi absurd mənfi hissəsi üzərində olarsa, kanıqdır. Çox sadə. Orta nöqtəsini bilirik ki, x1 üstəgəlik 2 bölüsün 2, y1 üstəgəlik y2 bölüsün 2. Deməli, x bərabərdir. K kvadratı çıxılsın 4K üstəgəl 12 çıxılsın 4K bölüsün 2. Bu da bərabərdir. 2-də K kvadratı çıxılsın 8K üstəgəl 12. Bir bunu tapmayacaq. Sonra orta nöqtəsi ilə bərabərdir. K'nın kvadratı üstəgəlidir 32 çıxılsın 12 K bölüsün 2. Bu da K kvadratı çıxılsın 12 K üstəgəl 32 bölüsün 2. Bunu yazalım. Yox, burada şərt var. Burada görünədir. Asıl, yəni x-i bu iyilikdir. Bu da oldu. Yəni x-i mənfi. Burada da bir dənə A nöqtəsi deyək. Yəni, deməli, burada x-imizin qiyməti mənfidir. Y2-imizin də qiyməti nədir burada? Sıfırdır. Sadə. X-in qiyməti mənfi olmaq üçün bu sıfırdan kiçik olacaq. Y2-in qiyməti də sıfır olmaq üçün ifadəsində bərabər edir. Biz gəlin, birinci bir bunu hesablayaq. Aha. 2-yə vursam onu, olacaq nə vaxt x-in qiyməti
Onu da yaza bilərik. 2-yə vursam k kvadratda çıxırsın. 8 k bölən 12 bölünsün 2 kiçikdir. Buna demişik, məxrəcində də olan bərabərliklərdə ikisindən haqqından 2-yə vurub məxrəci yox eləmək lazım. Burada da alır. K-nın kvadratda 8 k bölən 12 kiçikdir 0. O nədir toplayanda? Şagird burada yenə sinə bir şübhə edir. Ay Allah, mən bunu bir yetiyə yazsam, mənə bal verəcək, verməyəcək. Ay Allah, mən bunu diskriminasyon mı yazdım? K1 bərabərdir 2, K2 bərabərdir 6. Yəni düşünürəm ki, o boşda haqsızlıq olar ki, yetiyə yazana bal verilməz. Nə var? Şəklinin qiyməti. Nə var? Şəklinin qiyməti 0 olar. Şəklinin sürəti 0 olmalıdır. 12 k üstə gəlirsin 32 bölünsün 2 bərabərdir. Ya 2-yə vururlar, ya da şəklinin olan qiyməti 0 olar ki, şəklinin sürəti 0 olsun. O nədir? Toplayanda 12 vuranda 32 bir köşü. 4-lə bir köşüdə 8. Biz bu ikisi işarəti olanla olur hər 2, 6 aralığında olur. Ona görə davamımızda 2 ilə 6-nın aralığında nə yerləşir? 4. Davamımız olacaq 4. Yəni bu da belə bir sual. Keçən növbəti sonundur 25-ci suala. Əslində bu sual müzakirəli sualdır. Çünki yəni bu riyaziyyatdan başlasın, riyaziyyat müəllimi eləyən, hər yoldan keçəyir, bunu onunla oturub müzakirə eləmək olar. Çünkiləri var. Çünki burada niyə dəməklərdir? Deyir ki, emin ala biləcək ən kiçik və ən böyük qiymətlərin cəmi x-in natural qiymətləridir. X-in natural qiymətləri, bunu da oturub bir qəşəng müzakirə eləmək olar, amma deyək ki, həmin sual yazan müəllim və şagirdin gözünün aynən verinin çəkişməsi bilirik ki 3, 2 üstə gəl 4 çəkişməsi bilirik. Aynən verinin çəkişməsi bax budur. Hər ikisinin orta. Böyükdür nədən? B-nin adam fərqi. Yalnız, B-nin adam fərqi demək yalnız B-yə daxil olsun. 19 çıxılsın 2. Bərabərdir hər ikisi. Təsəvvür tutursunuz. Hələ burada da belə. Allah sizə görür. Bir dənə qəbulda 5 dənə bərabərsizlik sualı salır. 5 dənə bərabərsizlik. Hətta bunu birini sağlıq, başa düşür, ikisini sağlıq, üçünü sağlıq, 5 dənə bərabərsizlik. Nə bileyim, ilə silən şey sağ, onu başa düşürsə, 5 dənə bərabərsizlik az imiş. Birində elə 7 dənə salsaymışlar, başa yaxşı olarmış. Böyükdür 15-dən, x-də böyükdür 3-dən. Deməli, x-in natural qiymətləri ala biləcək. Ən kiçik qiymət x-in. Biz bunu bilmədik. Biz də burada bilmədik. Orada deyir, A-nın B-dən fərqi. X-in natural qiyməti üçün deməli, x-imiz burada. Ən kiçik qiymətini ala bilər, 4. Həqiqətən də 4-də fark yerinə qoyanda görürük ki, öyle deyil. Şimdi A-nın B-dən fərqi. A-nın B-dən fərqi də nə deməkdir? A-nın B-dən fərqi də o deməkdir ki, deyir ki, natural qiymətləri üçün A-nın B-dən fərqi. A-nın B-dən fərqinin də ən kiçik isə ən böyük qiymət. Deməli, A-nın B-dən fərqinin ən kiçik qiyməti alması üçün, bax, bu ifadə var. Ha, bu, yenə. 19 çıxılsın 2 nə olmalıdır? Deməli, A-nın B-dən fərqi, yəni burada yazır. A-nın B-dən fərqi dediğimiz nədir? 2 üstə gəlirsə 5-dir. X-imiz də nə dedik? Alır. X-imiz də
4 tapışıq. 2-ni 4-ə vuranda bir də burada bir şərtlə verməliyik ki, bax burada nəyə verməlisiz? 19/2 böyükdür 0 olmalıdır. Mənfi demirəm, natural deyil. Mənfi 19-dan 2x kiçikdir 19-dan x kiçikdir, ona da baxmaq lazımdır. 19-u böləndə 9/5. Deməli, x-imiz də burada 9. Bunu da tapdıq. Aha. Bunun aparıcı yerinə qoysam, x-imizin qiyməti 2 vurulsun 4 üstə gəlir 5, 8 üstə gəlir 13. Bir də 2 vurulsun 9, çünki x-in də ən böyük qiyməti 9 ola bilər. Üstə gəlirsin 5, 2 ilə 18 üstə də 5 gələndə və bərabərdir 23. Bizdən də nə soruşur? Bunların cəmini soruşur. 13 üstə gəlirsin 23 bərabərdir 36. Yəni, sualların asan sual olmasına dediyim kimi, yəni, Azərbaycan dilində asan, İngilis dilində biraz asan deyil, bu sualları belə salsaq, normal. Yoxsa Azərbaycan dilindən uşağın belini edilib, sonra bu suallara keçmək, yəni, Allah üçün danışaq, suallar riyazi olaraq, deyəcək, Azərbaycan dili İngilisindən xəbərimiz yoxdur, məndən hərən öz fikri var. Riyazi suallar çox sadə idi, çox asan idi. Diqqətli olan şagird, təbii ki, 25 yazacaqdı. Amma sadəcə burada sualların bu bir tərəfində deyək, salan adam və adamlar düzgün yolda olur ki, bir mövzudan 5 dənə bərabərsizlik sualı, nə bilim, 2 dənə kök sualı, bu 5 bərabərsizlik əvvəldə bölüşlərdik. Bu qədər düşünən mövzu var ki, o qədər düşünən ki, kesinliklə, fərzada müstəqlərdən sualı yox, nə bilim, konkret səbəbdən sualı yox, trigonometrik tənlikdən sualı yox. Onun yerinə bunu salsaq, bir şagirdin bilik səviyyəsini yoxlayırsa, bərabərdən 5 dənə sual salmaq mənasındır. Bax, sual seçimlərində bunun, bəli, suallar əladır. Amma bunun hər birini verirsə, bərabərsiz suallar əladır. Durun, bir qəbul imtihanda 5 dənə bərabərsiz suallar verim ona. Bu, bilirsiniz, Allah kömək olsun. Yəni, belə. Yəni, mən də öz fikirlərimi sizlə bölüşdüm. İnşallah ayın 15-i yüzlərimizin sayı daha çox olar. İndi maşallah yüzlərimiz də var, 24-lərimiz, 23-lərimiz, 22-lərimiz kifayət qədər. Amma bu demək deyil ki, Adil müəllim bu sualların oxşarını və qəbulları işlədir. Bunu oynayanlar var, işləyə bilməyənlər var və sayıda ilatır. İnşallah 15-i daha da yaxşı olar. İnanıram ki, sallananlar bundan sonra daha ədalətli və düşünər ki, bu boyutda insanların haqqı deyilir. Neyse. Allah kömək olsun, hamıya uğurlar arzulayıram. Çalışın, müəllim seçimlərinizi düz edin. İstəyir 5-dən yox, 15-dən də bərabərsiz çıxarsa, bir də deyir, səni Allah'ın yanında uçun, sonra güləsən. Hamıya uğurlar, sağ olun.